Azərbaycan təbiətinin gözəlliklərini, insan təbiət vəhdətlərini əks etdirən şairlərimizin adları çəkiləndə ilk sırada Hüseyn Arif, Musa Yaqub, Məmməd Araz, Nəbi Xəzrinin şeirlərini xatırlayırsan. Onlar təbiətin poeziyasını şeirlərində əks etdirməklə sonra gələn şairlər üçün böyük ustad dərsləri keçiblər. Təbii ki, Azərbaycanda elə şair tapılmaz ki, təbiətdən, onun gözəlliklərindən, ümumiyyətlə böyük Alman filosofu Kantın Nəcib gözəllik, sadəlik adlandırdığı təbiətin varlığından söz açmasın. O ənənə indi də davam edir. Ana təbiətə yaxınlaşdıqca dönüb özümüzə yaxınlaşırıq. Bəxtiyar Vahabzadə, qoy danışsın təbiət, Qabil, Çinar canlı tarix, canlı yazıdır, Hüseyn Arif. Şairlərimiz ümumiyyətlə təbiəti danışdırdıqca özlərini dərk edirlər. Belə şairlərdən biri də Şahin Həmidlidir. Tökülən hər şəlalə ruh verir çaya. Zirvədə açılıb gözəl mənzərə, yazı taxtasıdır elə bil qaya, sinif otağına oxşayır dərə. Çox sevir göylərin yağış dilini, ötür səhər-səhər yay ləhcəsində, hər gün salamlayır səhər yerini, bulaqla danışır çay ləhcəsində. Meşəyə sevdirib yaman dilini, ağacla danışır külək dilində, dərə işə salıb duman dilini, çəmən nəğmə deyir çiçək dilində. Şahin Həmidlinin sevgi şeirləri din imam təəssübkeşliyi, Şuşaya, Azərbaycan zabit və əskərləri ilə bağlı digər şeirlərindən özümüz söz açmadıq. Onlar təbii hisslərdən yaranıb. Sözümü Şahin Həmidlinin vətən sevgisi ilə yoğrulan bu misraları ilə bitirmək istəyirəm. Qolumun qüvvəsi, gözümün nuru, qəlbimin sevinci Azərbaycandır. Kökünə bağlıdır soyadım, soyum, qurban olum ocağına, pirinə, bayrağın üstünə başımı qoyum, himnini oxuyum, lay lay yerinə, himnini oxuyum, lay lay yerinə.